Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İyunun 9-unda Azərbaycanda zəlzələ olub. Respublika Seismoloji Xidmət Mərkəzindən Oxu24.com-a verilən məlumata görə zəlzələ yerli vaxtla saat 00:40-da Şahbuz stansiyasından 32 km qərbdə Şərur rayonunda qeyd alınıb. Ocağı 10 km dərinlikdə yerləşən zəlzələnin magnitudası 3-ə bərabər olub.